Həsənamili, İran İslam Respublikası adlanan ölkənin ali dini rəhbərinin Ərdəbil ostanındakı nümayəndəsidir. Fars Molla rejimi Azərbaycan Respublikasına yönəlik sərsəmləmələrini adətən onun dilindən səsləndirir. Bir qayda olaraq xütbələrində cəhcəh vuran amili Azərbaycanı və Azərbaycanlıları hədəfə alanda rejim tərəfindən əlinə verilən kağızdan höcəliyir. İndi yenə bir kağız parçasını veriblər əlini, o da dili dolaşa-dolaşa xına-xına bir iki cümləli söz yığınını havaya üfürüb və öz qurşağından aşağı düşüncəsinə görə Fars Molla rejiminin bəsit tapıntısını bərkdən höcələməklə böyük qəhrəmanlıq nümayiş etdirib. Axaraz xəbər verir ki, bu sözləri politoloq Elçin Mirzəbəyli İranın dini liderinin Ərdəbil vilayəti üzrə nümayəndəsi Seyid Həsən Amilinin Azərbaycanı təhdid edərək şirin quyruğu ilə oynamayın deməsi haqda qeyd edib. O bildirib ki, İrandakı rejim Həsən Amilinin vasitəsilə bizə tövsiyə edir ki, şirin quyruğu ilə oynamayaq. Lakin unutduqları bir məqam var ki, İran İslam Respublikası 1980-ci ildən Şir Xurşiddən imtina edib və sözü gedən ölkənin gerbi Allah kəlməsidir. İranın bu rəmz altında həyata keçirdiyi siyasətin yaradanın buyurduqları ilə yaxından uzağa heç bir əlaqəsi yoxdur. Həsən Amilinin danışdıranlar şirin quyruğu ilə bağlı tövsiyə verəndə görünür bu heyvanlar şahının dövlət rəmzində əks olunmasının Azərbaycan türkləri ilə bağlı olduğunu unudublar. Şir rəmzindən ilk dəfə indi İran İslam Respublikası adlanan ölkənin beynəlxalq səviyyədə tanınmış ərazilərinin də daxil olduğu Qaraqoyunlu dövlətinin gerbində istifadə olunub. Ümid edirəm Qaraqoyunluların Türk dövləti olduğunu İran adlanan ölkənin baş bilənləri yaxşı bilirlər. Pəhləvilərin hakimiyyəti qəsb etdiyi vaxta qədər indiki İranın da daxil olduğu nəhəng bir ərazidə qurulan imperiyaların da həmçinin Azərbaycan türklərinə məxsus olduğunu düşünürəm ki, qəbul edə bilməsələr də bunun tarixi həqiqət olduğunu anlayırlar. Politoloq qeyd edib ki, Həsən Amili və onun konsept ötürənlərinə Azərbaycan tarixi ilə bağlı bir sıra məqamların xatırladılmasına ehtiyacı var. Məsələn, Şir rəsminin Azərbaycan dövlətçiliyinin ayrılmaz hissələri olan Azərbaycan xanlıqlarının, o cümlədən İrəvan xanlığının dövlət rəmzi olduğunu İran adlanan ölkənin erməni yanlıları bilməmiş deyirlər. İndi həmin İrəvan xanlığının ərazisində İran İslam Respublikası adlanan dövlətin Fars Molla rejiminin quyruq buladığı Ermənistan adlı ölkə yerləşir. İrəvan qalası da daxil olmaqla tarixi Azərbaycan torpaqlarında mövcud olan bütün izləri, o cümlədən günəş və aslanın izlərini də siliblər. Məscidləri yerlə bir ediblər. Həmçinin işğaldan azad etdiyimiz ərazilərdə də tarixi, mədəni və dini abidələri uçurublar, müqəddəs məkanlarımızı donu saxlayıblar. Amilinin təmsil etdiyi rejim isə bütün bu illər boyu müsəlmanların qürurunu aşağılayanları, onlara zülm edənləri dəstəkləyib, işğalı davam etdirmələrinə yardım edib və quyruq bulayıb. Bu rəzalət hələ də davam etməkdədir. Şirin quyruğu ilə oynamağa gəldikdə isə əslində bu da problem deyil. Necə olsa öz şirimizdir, başına sığal da çəkərik, quyruğu ilə də oynayarıq. Problem donuzun quyruğu ilə oynamaqdır. Həm də donuzun quyruğu çox qısa olur. Ehtiyatlı olun, bulaşarsınız.